Bakı Ağır Cinayətlər Məhkəməsində həj ziyarəti zamanı tanış olduğu şəxsdən gömrükdə mal keçirmək adı ilə pul alaraq dələduzluq etməkdə təqsirləndirilən Hüseynə Şahmarova hökm oxunub və o 1 il müddətinə şərti azadlıqdan məhrum edildi. Hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Məhəmməd Əkbərovun sədrliyi ilə keçirilən prosesdə elan olunub. Qeyd edək ki, Şahmarov gömrük brokeri kimi fəaliyyət göstərir. O Məkkədə həcc ziyarətində olarkən tanış olduğu Ceyhun adlı şəxsdən 4000 manat pul müqabilində Bakı Baş Gömrük İdarəsində Ceyhuna məxsus olan 3 tır malın yaranmış problemlər səbəbindən idarədən buraxılmadığını, həll edəcəyini bildirərək malları gömrük yoxlamasından sürətli şəkildə keçirəcəyini dair vəd belsə də, daha sonra onu vədini əməl etməyibdir. İttihama görə Ceyhun Şahmarova hər maşına görə 2000 manat pul verib Xatırladaq ki, dələduzluqda ittiham edilmiş Hüseynğa Şahmarov Qafqaz müsəlmanları idarəsinin nümayəndəsi, Təzə Pir məscidinin imamının muavini Hacı Tahirin, Tahir Şahmarovun oğludur.